Bismillahirrahmanirrahim. Əziz bacılar və qardaşlara, dindar, oruç tutan əzizlərə salam arz edirəm. Ramazan ayının son vaxtlarıdır. Sizin oruçlarınızın və namazlarınızın və ibadətlərin Allah yanında əla səviyyədə qəbul olmaqlığın Allahdan dinləyirəm və yaxşı bir mübarək günlər sizə, hamı mömin müsəlmanlara arzulayıram. Bu son vaxtlarda Allahdan yaxşısı budur, bağışlanmaq istəyək və bu zikri müstəhəb edir, təkrar eləyək Ramazan ayının son vaxtlarında ki, Əuzu bi cəlali vəchikəl kərim ən yənqəziyə ənni şəhru Ramazan və ləkə qibbəli zənbun əv təbiətun tuəzzibuni əleyh. İlahi, sənin cəlal vəchi və cəlaləti və pənah gətiririk ki, Ramazan ayı başa çata, amma bizim boynumuzda hələ günah qala, ya ayrı müminin bir haqqı qala. Allahdan dinləyirik ki, bu Ramazanın son saatları başa çatdıqca biz də inşallah günahlardan paylasın və pak əməlinlə və qəbul olmuş əməlinlə, pak namı əməlinlə taza günlərimizi başlayaq inşallah. Salam arz edirik mah Ramazana, arz edirik. Esselamu aleykə ya şəhrəllah əl-əkbər. Ey Allahın böyük olan ayı ki, bizə çoxlu nemət gətdin və bizi öz rəhməti bilən və bərəkəti bilən və məğfirəti bilən sürqaladın. Bunları inşallah özümüzdə saxlayaq və yaşayışımızın davamında onlardan bəhrə aparaq. İnşallah bayram yaxınlaşır, Fitr bayramı yaxınlaşır. Fitr bayramı da Allahın ovliyasının bayramıdır. Yəni bir ay Allah yanında, Allahın müqabilində ibadətdən sonra insanın ruhu paça çıxıb, o gün ki, ibadətlər tamam olur və adi yaşayış başlayır. Elə bir insanın bayramıdır və elə bir doğum günüdür. Taza doğulub və pak olubdur. İnşallah gələcəkdə də yaşayışın pak davam versin. Fitr bayramında inşallah sizlərə təbrik ərz eləyirik. Öcür ki, mütəxəssislər və bilicilər, bu elmin biliciləri buyurublər, deyiblər ki, bu gecə, yəni bugünkü bazar günüdür, axşamüstü ay bütün dünyanın hər yerində görsənə bilər. Yəni bugün ayın 30-udur, sabahlar ayın 31-idir, martın 31-idir. Bugün ayın 30-u axşamüstü dünyanın hər yerində ay görsənə bilər. Yəni ayın o qədər ucalığı vardı ufuqdakı, qərb ufuqunda ki, eləyə bilər adam görsün. Ola bilər bir yerdə toz torpaq ola, ya başqa bir mane ola, bulut ola, görüşməyə. Amma o elmin biliciləri deyiblər ki, bu gecə dünyanın hər yerində, yəni məskun olan yaşayış yerlərində hər yerdə görsənə bilər. O əsasından qarşınaslar və bilicilər ki, belə deyiblər, ay gör dünyanın hər yerində görsənə bilər. Məqam Müəzzəm rəhbərinin fətvası ilə də əgər bu elmin o bilicilərinin dediği ilə insana itminan gəlsə, insan ürəyi qeym olsa ki, onlar düz təşxis verirlər, onların sözlərinə də əməl eləyə bilər. Bunun əsası ilə inşallah sabah ki, martın 31-idir, birinci gündür, bayramdır inşallah. Əlbəttə, ayı da axtarmaqlıq səvabı var. Bu gecə yaxşısı budur ki, insan baxsın və qərb tərəfində ayı axtarsın, onun özünün səvabı vardır və axtararlar da inşallah bizlərə elam elərlər. Amma ikinci məsələ fitrə məsələsidir, zəkat-ı fitrədir. Bunu bilirsiniz ki, zəkat-ı fitrə dinin ən önəmli vaciblərindəndir. Hətta buyurublar ki, əgər fitrə insan əmdən pərdaxt eləməsə, onu ölüm intizarındadır. Yəni, insanın ömrünün davamı da o fitriyə bağlıdır. Və insanın orucu da ondan təkmil olar. Necə ki, namaz salavatla təkmil olar. İnsan namazda, təşəhhüdündə salavat çölməsə namazı batildir. Oruç da, 30 gün oruç da
fitre ilə, zəkat-ı fitre ilə təkmilləşər. Bu ən önəmli vaciblərdəndir. Hər müsəlmana vacibdir, həm özünün, həm ailəsinin. Yəni onlar ki, onun xərci, onların xərci onun boynunadır və bu onları idarə edir. Yəni ailənin böyüyüdür, o ailənin böyüyünə vacib olar ki, həm özünün, həm də öz ailəsinin, həyat yoldaşının, uşaqlarının fitrəsini versin. Hətta mümkündür öz ailəsi də deyil, başqa bir ailədir, amma onları bu dolandırır, xərcin bu verir. Onda gərək onların da fitrəsini bu şəxs verə. Hər şəxsin tərəfindən 3 kilo, yəni 1 sa, şəriətdə deyirlər 1 sa ki, 3 kilo olar. 3 kilo o yediği yeməkdən versin. Ki, indi bizim yediği yeməyimiz o ki, lap da hamı ondan istifadə elər. Əşa da qiyməti də çox az ola. Çörəkdir ki, undan düzəlir də. Un lap əşa olan səviyyədə qiyməti olandır. Ondan yuxarıda düyüdür, xurmadır, başqa şeylərdir. Biri istəsə çörəkdən versin, yəni undan hesablasın. Un indiki qiyməti Rusiyədə 60-70 rubludur kilosu ki, 3 kilo olar 200 rubl. Yəni ən azı 200 rubludur. Düyüdən istəsə versin, düyü bahadır, ondan məsələn 3 kilosu olar 750 rubl, o qədər olar. Xurmadan versə ondan biraz artıqdır. Hər kəs nə mənə imkan olsa çox bu fitrəni Allah yolunda versə, onun savabı çoxdur. Bəs həm özümüzün vərindən, həm özgələr ki, onların xərci bizim boynumuzadır və bizim yeməyin, yəni onların yeməkləri bizim boynumuzadır, deyirlər nanxordular. Yəni bizim çörəyimizdən, bizim xərcimizlə onlar yaşayışları davam tapır, onlar da gələr o şəxsin boynuna ki, onlara dolandırır, onun boynuna gələr. O şəxslərin özlərinin boynuna gəlməz. Bəlkə o şəxsi ki, onların yaşayışlarını dolandırır, onun boynuna gələr. Zamanı da inşallah gərək sabahları zöhrdən qabağacan, yəni bayram günü zöhrdən qabağacan o verilsin. Əgər biri də ki, bayram namazında iştirak edir, ehtiyat budur ki, bayram namazından qabaq versin onu. Amma bunu kimə versin? Fəqirə gərək verilsin. Fəqiri ki, şiə olsun və mömin olsun, dindar olsun. Yəni deyirlər mütəcahir və fisq olmasın, bir adam olmasın ki, Allah eləməsin, içkin içir. Ya məsələn namazın tərk edir, zahirdə günah edir. Bu cür adam olmasın, onlara fəqirlərə vermək olar. Fəqir də o şəxsdir ki, bir il yaşayışını dolandıranmır. Yəni ilin başında əskik gətirir, ya elə ay başında, bəzilər gündə də yetirənmir, ailəsini dolandıranmır, onlara fəqir deyirlər. Bunlara verilər, adam özü tanıya bilsə, eləyə bilər, aparsın, versin. Tanıyanmasa bir tanıyan adam ki, o fəqirləri tanır, onun vasitəsilə eləmək olar ki, onu yetirək, fəqirlərə yetirsin. Əgər öz şəhrimizdə fəqir olsa, ehtiyat budur ki, başqa şəhərə onu aparmayaq. Yəni öz şəhərimizdə fəqir ola, ayrı şəhərə onu intiqal verməyək. Öz şəhərimizdə olan fəqirə onu yetirək. Və ərz elədim, əgər insan özü də yetirənməsə, bəzilər ki, tanırlar fəqirləri və bəzi insanlar özləri zəhmət çəkiblər, fondu təsis ediblər, xeyriyyə fondular ki, bu fəqirlərə yetişirlər. Onlar tanırlar, axtarırlar və şər'i məsələlərində gəlirlər, yetişirlər. Onların vasitəsilə də adam onlara etminən eləsə və yollasa, boynundan zəkat-ı fitrədə düşər. Allah hamımızdan qəbul eləsin inşallah və bizi bu Ramazan ayının feyzə satanlarından və səadətli qəbul olunmuş inşallah xoşbəxtlərindən qərar versin. Hamımızdan iltiması duamız var. İnşallah bayramımız da, gələn bayramımız da hamıza mübarək olsun. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.